Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ötən gün Yasamal rayonu ərazisində yerləşən Süni Göldə batan Elşən Novruzovun yeniyetmə badmintoncu olduğu məlum olub. Reportun xəbərinə görə Elşən Novruzovun meyiti Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıcı axtarış qrupu tərəfindən tapılaraq aidiyyəti üzrə təhvil verilib Allah rəhmət eləsin. Meyxanaçı Ağa Kərimin səhhəti daha da pisləşib. Bir az xəbər verir ki, bu haqda Ağa Mirzə həmin zav proqramında deyib. O bildirib ki, Ağa Kərim nə danışa, nə yeriyə bilir vəziyyəti bir keçən deyil. Yeriyə bilmir, ancaq uzanır. Çox çətinliklə adamları tanıyır. Allah bilən məsləhətdir.